Həyat bir öpüş qədərdir. Toxunur, aparır. Sevgi bir şeir qədərdir. Oxunur, aparır. Ölüm bir yuxu qədərdir. Pozulur, aparır. Dünya sonuna qədərdir. Yazılır, aparır. Aparır da. Aparır. Aparır. Hər şey bir yerə qədərdir. Bu dünyaya gəlirik də... Gəlirik getmək üçün yəqin ki, doğuluruq qocalmaq üçün yəqin ki, bu həyatda nələrsə görmək üçün, nələrsə bizə verilir yəqin ki, sonra alınmaq üçün. Bu həyatın qanunudur da, heç nə əbədi deyil.